Bakı şəhəri və ətraf yaşayış massivlərində güclü külək qaz təsərrüfatına ziyan vurub. Belə ki, Binə qəsəbəsi Savxoz ərazisi deyilən yerdə marketin damı uçaraq, diametri 159 mm olan orta təzyiqli qaz xəttinin üzərinə aşıb. Nəticədə 600 abonentin qaz təchizatında müvəqqəti fasilə yaranıb. Azərqaz İstehsalat Birliyinin rəhbərliyi tezliklə fəsadların aradan qaldırılması və qaz təchizatının bərpa olunması ilə bağlı tapşırıqlar verib. Sumqayıtda 13-cü mikrorayonda külək ağacı aşırmışdı qaz xəttinin üzərinə 5 yaşayış binasını təmin edən qaz xəttimiz ziyan görüb, 300 abonentin qaz təchizatının müvəqqəti fasilə yaranıb. Bunun ardınca isə artıq biz xəbərləri aldıq Xətai rayonunda Ramiz Quliyev küçəsində ağac qaz xəttinin üzərinə aşdı. Qobu Park 1 yaşayış massivində 3 və 4 saylı binaların arasında güclü külək diametri 57 mm olan qaz xəttini dirəklərdən yerə saldı. Abşeron rayonunda 28 may qəsəbəsində dəmir yolunun yanında güclü külək nəticəsində daş hasar qaz xəttinin üzərinə aşmışdı. Binə qəsəbəsi və yeni Binə yaşayış massivində qazla təmin edən qaz xətləri də güclü küləyin təsirinə yararsız vəziyyətə düşdü. 1-ci mədən korpus 9-da daş hasar aşaraq həm sayğaclara, 2 ədəd sayğac həm də qaz xəttinə ziyan vurdu. Bütün qəza briqadaları iş başındadır. Çalışırıq ki, bu qəzaların təbiət hadisəsinin nəticələrini aradan qaldıraq. Ceyhun Səfərovun sözlərinə görə hazırda Azərqaz İstehsalat Birliyinin bütün qəza briqadaları tərəfindən əhalinin təbii qazla təchizatının tez bir zamanda bərpası istiqamətində işlər görülür.